Salam, hər vaxtınız xeyir. Ağdaş Regional Mədəniyyət İdarəsinin Ucar Rayon Mərkəzləşmiş Kitabxana Sisteminin 21 saylı Küçəkənd Kənd Kitabxana Filialının müdürü Vəfa Şükürova. Mən bugün sizlərə 28 may Respublika günü ilə əlaqədar məlumat vermək istəyirəm. Bildiyimiz kimi, ölkəmizdə 28 may Respublika günü kimi qeyd olunur. 1918-ci ilin Mayın 28-də Müsəlman Şərqində ilk parlamentli respublika, ilk demokratik, hüquqi və dünyəvi dövlət olan Azərbaycan Xalq Cümhuriyyəti yaradıldı. Banisi isə siyasətçi və publisist Məmməd Əmin Rəsulzadə idi. Azərbaycan Xalq Cümhuriyyəti cəmi 23 ay yaşadı. Varlığına bolşeviklər tərəfindən son qoyuldu. Amma bununla belə xalqın istiqlal arzusu ölmədi. 1991-ci ildə Sovet İmperiyası dağılandan sonra yeni tarixi prosesdə ümummilli lider Heydər Əliyevin rəhbərliyi altında dövlət müstəqilliyimiz bərpa olundu. Hazırda müstəqil Azərbaycan demokratik bir dövlət olaraq sürətlə inkişaf edir. Qeyd edək ki, 1990-cı ildən 28 may tarixi ölkəmizdə Respublika günü kimi qeyd olunur. Mən çıxışımı vətənə aid bir parça şeir ilə tamamlamaq istəyirəm. Sən mənim köksümdə çarpan ürəksən, mən sənin köksümdə kiçik bir zərrə, mənə qanat verən odlu diləksən, adına, özünə, vətən deyirəm, çölünə, düzünə, vətən deyirəm.